Salam dəyərli izləyicilər. Mən Bəhruz. Sizi Sədərək Ticarət Mərkəzindən video çəkiliş edib sizə təqdimat edirəm. Bir-birindən gözəl parçaları sizə təqdim edirəm. Bu heç yerdə belə parçalar yoxdur. Təmiz pambıq 100% keyfiyyətli, rəngi çıxmır və tif-tif etmir. Baxın, xanımlar və bəylər. Bir-birinə gözəl bunlar çox desenlərdir, çox bir-birinə uyum sağlayır, çox qəşəngdir, rəngi də çıxmır. Sonra parçalar özüm kəsirəm, lazım olur, özüm də tikirəm. Maşınım da var, 5 saplı overlockla tikilir. Sonra bunu tikirik. Baxın, çox, bu da bir-birinə çox qəşəngdir, çox əladır. Sonra bu mavi sətinlə bunu aldı. Baxın, çox gözəldir. Siz də bu parçaları bəyənirsinizsə, zəhmət olmasa direktlərdə kanalıma abunə olmayı, like etməyi unutmayın, dəyərli izləyicilər. Bir daha mən Bəhruz YouTube kanalımdan sizi çəkiliş etdim və paylaşdım. Mən Bəhruz, təkrar edirəm, Sədərək Ticarət Mərkəzində çalışıram. 4 ilə 5-in arası 7-ci korpus, dəyərli izləyicilər. Və YouTube platformasında məni izləyən şəxslər, zəhmət olmasa bu kanalıma, bu videoma bir rəy yazasınız, sizdən gözləyirəm və mənim kanalımı pul qazanmağını aktiv edəsiniz, sizdən xahiş edirəm və bu videoma da nəzər eləsiniz ki, zəhmətimi hədər etməyəsiniz. Bu zəhmət keçdi, əllərlə kəsirəm, qayçım da buradadır, metrəm də buradadır. Hesablamağıma da kalkülatörüm da var burada. Hər biri özüm kəsirəm, kartım da burada var. Ünvan Sədərək Ticarət Mərkəzi 4 ilə 5-in arası 7-ci korpus. Sağ olun, var olun. Videonu bəyənməyi, like etməyi unutmayın.